İsrailin Səhiyyə naziri Yakov Litsman yeni növ koronavirusa yoluxub. Qalanyus Qum saytı xəbər verir ki, bu barədə Kan Radio Stansiyası Nazirliyi aparatının açıqlamalarına istinadən bildirib. Məlumata əsasən Yakov Litsmanın həyat yoldaşına da koronavirus diaqnozu qoyulub. Qeyd edilib ki, nazir həkimlərin tövsiyələrinə uyğun olaraq işlərini evdən davam etdirəcək. Qeyd edək ki, İsraildə aşkar olunan koronavirusa yoluxma hadisələrinin sayı sutka ərzində 710 nəfər artaraq 6092 nəfər təşkil edib. Ölənlərin sayı isə 25 nəfərə çatıb.